Herkese salam, mən Fidan. Bugün sizlə birlikdə bir günlük vlog çəkirəm. Burada səhər məktəbə gedəndə yediyim Nesquik falan vardı, onu sizə göstərdim. Sonra yeməyimi yedim, bacımla birlikdə məktəbə getdik. Məktəbə gedən iki qız. Xəcə qulaqlığın axtarışı avtobusu mahnıya qulaq asaq. Avtobusun qarışıq səslərindən uzaq. Değil mi? Bu cümlə bu sumkanı taxmışam bu arada. Bilmirəm. Belə. Çünki biraz fərqli olsun istedim. Evet arkadaşlar. Bugün biz vlog çekirik. Biz sağ gedəcəyik Sinsəyə. Köynə almalı düşünürük. Hə, qardaş? Ancaq belə edirəm. Bu işdə tərcüməmiz lazım. Niyə şey deməli? Baxarım, qətlən tipinə takımı düzləşdirmişəm sadəcə. Hava soyuq, ilıq arasında bir şeydir. Aa, başladı. Tanrım. Aa, gəmzən var. Ben o adamdan utanıyorum zaman zaman. Kim o ya? Qırğıdım. Dərsdən çıxdım. Bravo, icrəcəm. İndi çörək almalıyam. Bir də korku alacağım. Belə. Yəni, təndə çörək aldım. Bir də korku aldım belə. Və canlar, mən artıq evdəyim. İndi gedəcəm, əynimi falan geyinəcəm. Yəni, ev paltarlarını geyinəcəm. Sonra birlikdə yemək hazırlayarıq. Bugün də bacım gəldi. İndi bacım dərsdən gəlsin bir yerdə. Sinsəyə adlı bir dənə mağaza açılıb. Həyətimizdə oraya gedəcəyik. Yağ köynəklər falan görmüşdüm. Orada çox xoşuma gəlmişdi. İnşallah gedib onlardan almağı düşünürük. Nəysə, indi mən gedim, əynimi dəyişim və gəlim. Və canlar, mən əynimi geyinim. İndi isə yemək hazırlayırıq. Evdə təkəm, anamla bacım bir yerdə gələcəklər dərsdən yana. Çünki yanım qardaşımı qoymaya getmişdi. İndi başlayaq, yeməyi hazırlayaq. Bir qabım vardı, uşaq xalam hədiyyə almışdı bunu mənə. Bunun içində dolma qoyarıq. Canım, indi biz bacımla bir yerdə Sinsəyə gedirik. Yəni köynək, paltar falan almağa gedirik. Ona görə birlikdə hazırlaşaq. Bir də köynək geyinəcəm, bir də şalvar geyinəcəm. Onsa evimizin altında deyil, kurtka falan geyməyi düşünmürəm üstündən. Ondan mən kombinimi, yəni köynəyimi, şalvarımı seçim, göstərmişim, sonra da geyinim və gəlim. Kombin olaraq həmişə yədiklərimdən birini elədim, belə sadə kombin. Makyajsızam, indi gedirik makyaj eləməyə. Orada otaqda çox şey düşürdü, yəni makyajımızı burada eləyəcəyik. Hər işdə var bu günləri. Hər işdə. Salam da videoma. Salam. Salamı arkadan değil. Buradan değil. Salam. Neyse, indi mən burada makyaj edəcəm. Bacım da bu tərəfdə makyaj edir. Başda az edəcəm çünki yəni mağaza düşüb gəlirik. İndi konsil. Bu arada evə gələndə aksesuarlarımı da göstərəcəm. Normalda ayrı video çəkəcəkdim aksesuarlarımı göstərəndə. Sonra dedim ki, yəni 10 dəqiqəlik, 8 dəqiqəlik bir video eləyəcəyəm. O yəni video vlogumu içində çəkəcəm. Yəni siz uzun vlog izləyin. Alışverişə gedəcək bu arada Məryəmlə. Məryəmlə ya da Bakıya gələcək. Crescent Mall-dan ya da Dəniz Mall-a ikisindən birinə gələcək. Yay üçün alışveriş. Amma hələ ki gözləyirik ki, yay məhsullar gəlsin qəşəngləri, ona görə concealer vururam bu arada. Bu da bitib və bu arada tədəsini almalıyım. Sonra gözlə mənim alışverişə gedəcək. Üzümlə maşallah sivilcələnib. Həyatım heç vaxt üzüm bu qədər çəkməmişdi, yəni. Hələ sən neysən? Xəcə qara kranda çəkir gözünə. Çəkmə. Sən TikTok çəkmirsən? İşte. Vaz mı geçsin? Kaybettiğinizde değil vazgeçtiğinizde yenilirsiniz. Ben vazgeçmiyorum. Vazgeçiyor. Neyse, yeni concealer vurdım. Çok az vurazım her şeyden. Ona ben concealer yiyemeyeceğim. Bunu indi sürtürəm fondöten. Xəzə kipriyle əyləşir. Burada xəzə heç makyaj eləmir, azlıq şey eləyir. Yəni, hətta dünyada gördüyüm ən az makyajı xəzə eləyir. Yəni, mənim bir şey azdır, bazım daha da azdır. Bazım mesela hiç fondöten vurmur. Hiç concealer da vurmur. Doğal güzel. Gel buraya. Sınayım canım. Tanıyor.
Şaban, Ne? gel oğlum. Utanıyor. Kemal Sunal bir tane şirketi var. Utanıyor canım. Tamam. Bazım neyir? Bazım neyinir? Hadi sen şey getireyim, mutlusan. Evet. Gitmiş dersine bir defa. Yeni mutlu ol. Oh my god. Ne alasın Xəzə? Xəzə İspanyol paza istəyir. Evet. Alacağım söz. İspanyol paza bilməyənlər üçün bura qoyacağım şəkillər. Bazım dəyişək şəkil İspanyol paza hayranlığı tutub bu aralar. Harada görsə. O bir dənə Zar Drip editi var deyə görmüşsünüz TikTokda viral deyə. Bazım o editdən sonra ancaq İspanyol paza tuturubdu. Buraları kəsəcəm. Gözler minyon. Buraları çizer. Yox, kəsməyim. Az Allah hakkı. Oranı kəsməyəcəm. İndi çipriyimi qıracağam. Bu arada axıda bazım mahnı oxuyur. Bazım və gözəl səsi. Xəzə nə gözəl səsin var. Heç sən dedim qəşəng səsin var. Yarar kalbim onu düşünür. Tercih yap sonra. Nerede yarar? Xəzə buraları kəsməyəcəm, amma sən mahnı oxuyursan. Hangi anda yaşadım? Bazım alsaq səsini oxuyucu qoyum düşməsin səsi. Evet, burama biraz şey oldu. Bazım değişik, köynə bir değişik, amma mən değişmirəm. Və çipiləm bitdi. Highlighter da vururuq və gedirik. Hepsine bu kadar idi. Arxada bazım toxu vurur. Bu onun səsi. Və belə oldu. Makyajımı da göstərim. Çox az elədim bu arada. Demək olar bir dənə fondöten vurup şipirlərimi qıvırdım. Bu kadar. Evet, hadi işlemem. Gelmiş. Uydu. Kapkara anksiyetem tuttu. Batmış. Panik. Oha. Kardeşim o çok geçenli. Bence bunu deneyelim. Tamam, o kadar. Pembiş de var bu arada. Bence pembiş yok sarı daha. Nerede sağdan sonra? Her şey crop var. Yok hayır bunları şey istemem. Aa, hatta antalya crop. Oha. İki ses diyoruz da. Ama yaka çok açık değil mi? Bence de. Biraz daha. Aa, bak altta var. Hayır, evli şeyden. Hayda. Ve yaka. Götür de yok ama. Bu biraz danıştı. Tanrım, yetin şeyinde anksiyetem ama mağaz boştu. Onun iki sesini taktım. Her şey tereyağı renginde bir şey taktım. Biri bu da beyaz. Oha, olmaz ya. O ne? Hadi ilk şöyle eğlen. Ver tutum onları istersen. Şöyle. Hangi şey tükürüyorum? Ne bileyim ah daha yaxşı var sanki. Ama kaçım biraz var. Mavi bəs. Siz sarısı olsaydı ye. Mavi de var. Şeyci. İkisinden önce film için yoklar. Şimdi bunlara baktık, inşallah gelip bakacağız. Hadi İspanyol kasa istiyordu. İnşallah İspanyol taparız. Tabii bilmeseydi tutmalıyım. Hadi aldım sen bir şey olmaz. Hadi İspanyol kasa tapacağım. Dursa bazıma verirler. Yok bazım daha kalmadı. Madeli tapdım. Hadi giyindirmek lazımdı. Ben çok beğendim. Çönelerine de uyumludu. Yok hayır bazıma 4 tane değil düğmez. Yüksek. Da görmüştüm o şöyle. Değil işte. Uzun kol olmuş. Yok kısa olmuştu. Çünkü onda değil. Yüreğimde kalmıştı. Sen de kaç. Yanaş. Tamam. Ses yoktu burada. Gelemeyiz. 90'lar var be. Sevindim bunlar değil. Aksesuar yine ev dekorları var. Geçen yeri buradan birini alıp giderim. Arkadaşlar yeri var. Az buzlu ice latte için bu geçenmiş. 3 manat oldu. Şöyle değil. Bak nasıl şişe kırıldı. Oha. Boğazıma geldi.
Tehlikeli kankam değil misin? O yüzden almadım. Biliyorum kankam. Kaşık yanacak. Sesi. Ay Allah'ım. Evi götürme bak kılacak şimdi. Bu da böyle karışık ya ama. Yani bu da güzel. Çiğneğe Tadım. bir şey yoktu burada çiğneğe. Çiğneğe bir şey görsen. Hayır. Çiğneğe Bu çönəklər denəyəcəyik. Bir də oradakı şalvarlar var. Eyni kabinəcəlik. Yəni kabin bayağı böyükdür yəni. Pərdən boyuna bir xərcə burada da pərdə. Neyse indi biz geyinək. Mən mavini yoxladım. Mavinin rengi o qədər qəşəng. Material sizlə yəni material necə bilinir də videodan. O qədər qəşəngdir. Xərcə sarı köynək yoxladı və çox qəşəngdir. Yəni bayağı qəşəngdir. İkisini bəyəndik. Bu köynəyi götürürük, bu köynəyi götürürük. Bir də son qərar. Hansı köynək? Bu xətt-xətdən də istəyirik götürək, görək də. Ay Allah, buna baxın, bu da çox qəşəngdir, yəni. Bunu da çox bəyəndim. Xədiş də bunun geyini, bu hiç göstərir elə biraz. Məncə bu üstümə qəşəngmiş amma. Bunu çox bəyəndim. İstədiyiniz parçaları bulduq. Kızın şeysi. Bir də belə bir şey, body işim bir şey tapdıq. Rəngi belə fıstıq əzməsi rəngindədir. Çox xoşum gəldi. XXS sözlər. Xəcimini yoxlayacaq. Şu an bu köynəyi çox bəyəndik. Bunu alacağıq. Belə. Tədiş onayladı. Xəcim 9 eləyib. Burada şeyler var. Bizim akvaryum aldı. Allah ne şimdi bunlar. Allah. Oha çok şirin. Burada şey alışveriş edersen makyaj fırsatları var ya. Bu da aksesuarlar var. Tırnak için şeyler var ya. Tırnak. Fırsat. Çok sosisi kaçın. Bakma tırnakları bak orada. Hissiyatım var. Hayır, bize tutuyor. Alacağımızı aldıktan sonra gelen mutluluk. Evet, böyle. Canım, indi biz eve gəldik. Sizə aldıqlarımı göstərəcəm. 2 dənə belə minnoş belə paket alışveriş etdik. Bu arada mağazada bizim 50 qəpiyimiz qaldı. O da necə oldu? Normalda bizim ediyimiz alışveriş 26 manat 50 qəpi falan tutdu. Biz neyse ödənişi etdik, sonra kassadaşlar dedi ki bizim 50 qəpiyimiz yoxdur. Yəni o boyda kassa 50 qəpi yox idi. Xal dedi ki biz başqa vaxt gələrsiz verərik. Mən dedim ki xal qalsın sizdən. Slay, neyse. Dediler krok vererek size, yani 2 tane krok almayalım. Fils 5'den krok düşürdüm lan. Bize de yok kalsın falan. Neyse yani 50 qəpi orada kaldı. İndi aldıqlarımızı göstərirəm. Deneyim göstərirəm. Yoxsa belə mən deneyim göstərim. Belə qəşəng olsun. Birinci bununla başlayaq. Burada 2 dənə köynək var. İndi sizə göstərim. Birincisi bu maviş olandı. Bu çox qəşəng. Bunun çəhrayısını alacaqdıq normalda. Sonra ani bir karar dəyişikliyi üstündə dedi ki, niyə onu alaq? Yəni bu mavi varkən. Bunun qiyməti sizə indi deyəcəm. Belə. Bunun qiyməti 7 manat. Məncə çox qəşəng. Yəni qiyməti bu. Yəni, bayağı bəyəndim. Xəccə arxada yoruldu paltar dəyişməkdən. İndi bu birisi tereyağı rəngində. Bu yaxası biraz belə görürsən, amma belə deyil yəni. Bunun da qiymətini sizə deyim. Bunun da qiymətini sizə deyim. Bunun da qiyməti 10 manat. Nədir? Ya burada dollar zatı yazdı. Mən də edilim bunu. Neyse, bu da 10 manat idi. Məncə bu da çox qəşəngdir. Materialına görə yəni bayağı süper. Bu bilsiniz, çıxa-çıxda mağazadan çıxışında gördük və bunu almalıyıq. Çünki rəngi çox qəşəngdir. Bu arada mən bunu geyinməmişəm, bunu bacım geyinibdi. Bu da XXS'dir. Belə bir şey, body. Bunun da qiymətini deyim. XS deyilmiş bu. Biz XXS alacaqdıq, amma son anda onun ləkəsinin olduğunu gördük və almadıq. XS aldıq və bunun da qiyməti 12 manat 99 qəpik, 13 manat yəni. Bunu da bəyəndim. İndi mən bunları deneyim, bir-bir cəhəm göstərim sizə. Bu köynək belə oldu. Məncə çox qəşəngdir. Bədəni sarı falan, həm də çox qəşəng görsənir. Material bilsiniz, su kimi də, yəni əyində axır. Bayılım. Çox qəşəngdir. Siz də yorumlara yazarsınız ən favoriniz hansı oldu, tamam mı? Belə, bu mən çox sevdim. Bunun da materialda dediyim kimi belə bir sürüşkən materialdır. Bu köynəyi də mağazada onsa yoxlanmışdım. Bir də evdə yoxladım sizin üçün. Bu da belə qəşəngdir. Buna xoşum gəldi. Tıkladım. Və canım, indi mən əynimi falan dəyişim. Biraz rahatlanım, çay falan içəcəm. Sonra sual-cavab videosunda yəqin böyük ehtimal ayrı bir videoda çəkərəm. Nəysə, bu köynəyi də çox bəyəndim. Very good. Nəysə, indi mən gedim üstümü falan dəyişim. Normalda aksesuar turu çəkəcəkdim, amma o alınmadı. Canım, anlıq bir qərarla biz KFC-yə gedirik.
Atam dedi ki, gəlin hazırlaşım KFC-yə gedək. Mən də vlog çəkirdim, dedim elə bunu vloga çəkim. Kombinimi elə dəyişmədim. Sadəcə şalvarımı dəyişdim, onu birazdan güzgü göstərəcəm. Biraz tez oldu, yəni çox şey çəkə bilmədim. Şalvarımı dəyişdim bu arada, şalvar bunu deyildim. Anam da bunları geyindik belə kombin olaraq. Belə. Yusif. Havada var ne? Canlar, normalde biz KFC-yə gedəcəkdik. Sonra ani bir qərarla ailə dostlarımızdan biri ilə getməyə qərarına gəldik. Karaoke yer kimi bir yer var, oraya gedəcəyik. Xədiş, Yusuf. Heydər Park tərəfə gəldik. Burada Zəfəran restoranı var, oraya gəldik. Bura Heydər Parkla üzbəyiz yerləşən Zəfəran restoranıdır. Mən 10 yaşımı burada qeyd eləmişdim. Yəni buranın kabinetləri falan da var. Bura xoşumuza gəldi. Burada əyləşmək istədik. Burada sizə minik oda turu çəkirdim. Belə kabinet verdilər bizə. Sonra Xədişlə oturduq, yan-yana oturduq Xədicə ilə. Yeməyi falan bir yerdə yedik. Sonra yavaş-yavaş süfrə hazırlandı. Süfrəni də sizin üçün çəkdim. Sonra yemək yedik. Onu da sizin üçün belə qısa-qısa kəsdim. Onu da izləyək. Xədişlə yedik, içdik. Atamca söhbət edirlər ailəvi. Saz yemək var, amma biz sevmirik. Islatmışam, yoruma yazıblar ki, bu Xədicədir. Mən dedim ki, hə, Xədicədir. Və canlar, vlogumuz bu qədərdir. Ən sona da Çaysi, Şinyat, Alpengold falan. Belə videonu bitirmək istədim sizin üçün elə restoranda. Çünki evə gedəndə çox yorğun oldum. Makyaj falan çıxardana qədər elə dedim ki, videonu burada bitirim. Hər bir çox öpürəm. Bye bye.